İyulun 16-sında səhər saatlarından başlayaraq Azərbaycan-Ermənistan dövlət sərhədinin Tovuz rayonu sahəsində Ermənistan silahlı qüvvələrinin bölmələrinin mövqelərimizə yenidən hücum cəhdi olub. Bununla bağlı Müdafiə Nazirliyi məlumat yayıb. Eyni zamanda rayonun Ağdam, Dondar Qoşçu və Vahidli kəndləri iri çaplı silahlardan və mina atanlardan atəşə tutulub. Mülki əhali arasında xəsarət alanı yoxdur. Hazırda bu istiqamətdə döyüş gedir. Əməliyyat şəraiti bölmələrimizin nəzarəti altındadır. İctimaiyyətə əlavə məlumat veriləcək.